Məktəbli uşaqlar təhlükə ilə üz-üzədir, əziz valideynlər. Hər vaxtınız xeyir. Qısa başlığı ilə qarşınızdayam. Belə bir narahat edici məlumat çıxdı qarşıma. İstədim sizinlə də bunu paylaşım. Xüsusən övladları məktəbdə oxuyan valideynlər bu məlumata diqqətlə qulaq assınlar. Xahiş edirəm, videonu bəyənib paylaşın ki, daha çox valideyn bundan xəbəri olsun. Çünki məktəblilər arasında saqqıza bənzər tütün tərkibli və deyilənə görə psixoaktiv maddəli məhsul yayılır. Uşaqlar isə onun tərkibi və zərərli təsirləri barədə məlumatlı olmadan istifadə edirlər. Deyilənə görə bu məhsul övladlarımızın təhsil aldığı məktəblərin yaxınlığında heç bir qadağa və məhdudiyyət olmadan satılır. Mütəxəssislər bildirir ki, saqqızın tərkibində asılılıq yaradan maddədir və ürək bulanma, baş gicəllənmə, halsızlıq, hətta zəhərlənməyə səbəb ola bilir. Hazırda ekspertlər bu məhsulun nə qədər təhlükəli olması ilə bağlı araşdırma aparır. Yəqin ki, yaxın günlərdə araşdırma nəticəsi açıqlanacaq. Həmçinin zərərli vərdişlərin qarşısının alınması məqsədilə polis əməkdaşları tərəfindən ticarət obyektlərində və məktəblər ətrafında müvafiq yoxlama və nəzarət fəaliyyəti davam etdirilir. Bu üzdən valideynlərdən övladlarına nəzarəti gücləndirmələri xahiş olunur. Övladlarınıza başa salın ki, bilmədiyi məhsulu alıb istifadə etməsin, xüsusən də belə şübhə doğuran. Siz bu barədə nə düşünürsünüz, əziz izləyicilər? Fikirlərinizi şərhlərdə qeyd edə bilərsiniz. Videonu bəyənib paylaşmağı, həmçinin səhifəmə abunə olmağı unutmayın. Allah övladlarımızı qorusun.